Her vaxtınız xeyir dostlar, xanımlar, cənablar. Ölkənin ən rahat ailə sağlamlıq proqramının yayımına başlayırıq. Və həftənin ilk buraxılışıdır. Studiyada dəyərli həmkarım Sona, Sonanın övladları. Bizim auditoriya həqiqətən Sonanın övladlarıdır. Bir yoldaşı o kamera arxasında. Ailəcə hücum edir. Hər kəsi salamlayırıq, uğurlu gün arz edirik və tamaşaçılarımıza demək istəyirik ki, bugün daha çox övladlarımızı, uşaqları narahat edən problemlərdən danışacağıq. Olur ki, diqqətli olun, xüsusilə də valideynlərimiz diqqətli olsun və sualları olarsa, biz hazırda canlı yayımdayıq. Həm ölkəmizdən, həm də ölkə xaricindən rahatlıqla yığıb bizim suallarınızı ünvanlaya bilərsiniz, doktorumuzsa cavablandıracaq. Bu günlərdə nəinki Azərbaycan, elə bütün dünyanın müzakirə mövzusu virusdur. Koronavirus adını qoyublar, bundan danışırlar. Azərbaycanda WhatsApp-da səs yazıları yayılır. Düzdür, səhiyyə qurumları deyirlər ki, belə şeylərə inanmayın, boş məsələdir. Amma insanlarda istər-istəməz bir təşviş var. Və biz bugün gələcək həkimimizdən bu barədə soruşacaq ki, ümumiyyətlə, təkcə koronavirus deyil, ümumiyyətlə viruslardan insanlar özləri və övladlarını necə qoruya bilərlər? Bu çox önəmli bir şeydir. Diqqətli olun, birazdan danışacaq. Birazdan həkimimizi dəvət eləyəcək studiyaya və müzakirəmiz başlayacaq. Uşaqları infeksiyon problemlərdən necə qorumaq olar, allergik problemlərdən necə qorumaq olar, elə bir mövsümün astanasındayıq ki, yəni bu ərəfələrdə çox dəbə düşür belə xəstəliklər. Dəvət eləyəcək və müzakirəmiz olacaqsınız. Suallarınız olarsa, bizim ekranda telefonlarımız var və canlı yayındayıq. 585-35-15 nömrəsini zəng vura bilərsiniz. Ölkənin hər yerindən tam ödənişsizdir. Zəng vurun, sualınızı verin. Övladlarınızla bağlı sizin narahat edən hər hansı bir məsələ varsa soruşun gəlsin. İlahi xan, buyursun. Pediatr allergoloq İlahi Həsənli Azərbaycan Dövlət Tibb Universitetini bitirib. İstanbulda Yeni Yüzyıl Universiteti Qazi Osman Paşa Xəstəxanasında pediatrik xəstəliklər üzrə təkmilləşmə təhsili alıb. Almaniyada, Türkiyədə kurslar və seminarlarda iştirak edib. Bir sıra beynəlxalq konfransların və simpoziumların iştirakçısı olub. Talasemiya və onun müalicəsində yeniliklər mövzusu üzrə elmi araşdırmada sertifikatla təltif edilib. Doktor, xoş gəldiniz. Xoş gördük, çox sağ olun. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Bugün elə bir mərhələdə bayaq Muradım dediyi kimi elə bir anda qonağımız olduz ki, düşünürəm, valideynlərimizə çox önəmli olacaq bizim müzakirəmiz. Daha çox da viruslarla bağlı verəcəyimiz məlumat. Bütün efirlərə də baxanda sağlamlıq proqramları hamısı müxtəlif vasitələrlə özünüzü qoruyun deyirlər, amma nə dərəcədə keçərli vasitələrdir bilmirik. Mən buradan təklif edirəm bütün izləyicilərimizə, İlahi xanımın danışığını WhatsApp-a yazın, o səsi yayın. Məncə də. Yəni o, hər hansı bir təşviş yaradan yaymayacaqlar, əslində, mən bilirəm. Çünki insanlar daha çox belə təşvis alsınlar başqalarına, onu sevirlər, xoşlayırlar. Biz yayarıq. Deməli, düzdür, bugünkü gündə ən aktual mövzulardan biridir bu koronavirus. İnsanlar arasında da bir xeyli təşvişə səbəb olmuşdur. Amma mən ümumiyyətlə sadəcə koronavirus haqqında deyil, digər viruslar haqqında, bir də xüsusilə də influenza virusu haqqında biraz məlumat vermək istəyirəm. Daha doğrusu, necə qorunmaq lazımdır onunla bağlı. İlk olaraq koronavirusun, belə deyim də, klinikası haqqında deyim, necə başlayır, hansı simptomlarımız olur ki, valideynlər və yaxud da ki, elə yetkin insanlar özləri də hansı şikayətləri gördüyü zaman şübhələnib həkimə müraciət etməlidirlər. İlk olaraq koronavirus quru öskürəklə başlayır mütləq şəkildə və bu quru öskürək sonradan tədricən pneumoniyaya keçə bilər. Kimsə öskürsə birbaşa çıxsın bayraq. Maska da taxsın gəlsin. Yüksək hərarət müşahidə olunur bu zaman, halsızlıq, iştahsızlıq, yəni bütün qrip infeksiyalarında görünən şikayətlərlə yanaşı gedir. Fərqli bir şey yoxdur. Xeyr, fərqli xüsusi bir hal olmur. Sadəcə olaraq, tək fərqimiz odur ki, ilk başlanğıc olaraq quru öskürəklə başlayır. Yəni, qripdə tutalım, burun axıntısı, burun tutulmasından başlayırsa, koronavirusda məhz quru öskürəklə başlayır. Sonradan bu artıq ağırlaşmalara çevirir və xüsusilə də kimlərdə daha ağırlaşmış olur. Əlavə bir
ikincili bir xəstəliyi olan insanlarda, hər hansısa bir qan xəstəliyi ola bilər, hər hansısa bir endokrinoloji bir pozuntusu ola bilər, yaşlılarda daha ağır keçir. Uşaqlarda olur mu? Uşaqlarda da rast gəlinir, amma düzdür, hələ ki statistik məlumatlarda uşaqlarda görünməyibdir. Mən efirə çıxmazdan əvvəl bir baxdım statistik məlumatlara. Türkiyədə bir uşaqda şübhələnmişdi, amma onda da müayinələr nəticəsində influenza B virusu pozitiv çıxdı. Bəli, amma koronavirusdan hələ ki bir nəticə çıxmayıbdır və kontrola alınıbdır qızdırması. Koronavirusda qızdırmanı biraz kontrola almaq çətinlik törədir bizə. Çünki orada antiviral preparatlar çox da bir effekt daşımır. Sadəcə olaraq simptomatik müalicə gedir. Amma influenza virusunda istər A formasında, istər B formasında bunun konkret bir müalicəsi var. Antiviral bir preparat var ki, həmin preparata başladığımız gün ərzində artıq 3 gün içində biz effekti alırıq və geriləmə olur, yaxşılaşma olur. Bir şey də soruşum sizdən. Bu 40 qəpili, 50 qəpili maskalar var. 5 qəpili demirəm, ha. Onların dəyəri qalxdı, 40 qəpili, 50 qəpili. 5 qəpili biz elə şeyləri taxmırıq, 40 qəpili. Onlar belə viruslardan insanı qoruyur mu? Yəni, Əslində o maskalar bizi virustan qorumur. O maskanı kim taxmalıdır? Xəstəliyi özündə daşıyan insanlar ki, o bizi yaymasın. Bəli, o biz onu taxsaq kənardan qorunmur. Çünki nəyə görə? Çünki həmin viruslar sadəcə ağız və burunla keçmir, göz təmasıyla da biz yoluxa bilərik həmin virusa, sırf koronavirusa. Bəli, koronavirus göz vasitəsilə də, yəni göz təmasıyla da yoluxa bilər. Hətta müşahidə eləyibdilər və araşdırıblar ki, əllə görüşdükdə belə, salamlaşma zamanı da koronavirusa yoluxma riskimiz var. Ona görə sağlam insanın maska taxmağı, biz əldə görüşürük, gözümüzlə də, yəni gözümüz də bütün ətrafdakı hər şeylə təmasda olduğu üçün biz xəstəliyə yoluxa bilərik. Məhz xəstəliyi kim daşıyırsa, kim yoluxubdursa, həmin insan maskanı taxıb, o bizi qorumalıdır. Onda deməli, Azərbaycanda koronavirus indiyə qədər qeydə alınmayıbsa, bunu alıb taxmağa ehtiyac yoxdur, deyə bilərikmi? Haradasa deyə bilərik. Maska satanların hücumuna hazırsınızmı? Yox. Bir həftədir təbliğat aparıb onun qiymətini 50 qəpiyə qaldırıblar. Siz tam əksini deyirsiniz. Artıq yəni bu gün mən gördüm bütün statuslara filan, bütün həkimlər artıq eyni bir sözü başlamışıq deməyə ki, maska sağlam insanı qorumur. Maskanı daha doğrusu kim taxmalıdır? Sağlam insan deyil, xəstəliyi özündə daşıyan insan taxmalıdır ki, bizə yaymasınlar. Və influenza virusumuz var. İnfluenza virusumuz bugünkü gündə Azərbaycanda çox yayılıbdır, həddən artıq. Və o təşvişin də səbəbi mən düşünürəm ki, məhz influenza virusudur. Baxın, çünki o virusun adını çəkirsiniz, yəni belə deyək də, mən bilməm, mən indi o virus üzrə gəlməmişəm, bilmirəm ki, o hansıdır, ya necə olur, rəngi nə rəngdədir, burnu necədir. Yəni mən bilmirəm onu, tanımıram. Mən sadəcə ora bilirəm ki, Azərbaycanda son 2-3 həftədir, elə bir ailədə uşaq yoxdur ki, həqiqətən, onun qızdırması qalxıb 5 gündən tez düşməsin. Hətta böyüklərdə. Bəli, bəli. Hətta böyüklərdə. Yəni, elə bir uşaq yoxdur ki, onun burnu axmasın, boğazı gəlməsin. Bunların hamısı influenza A və B virusundan törətdiyi xəstəliklərdir. Qızdırma ilə başlayır, burun axıntısından başlayır, öskürək ilə başlayır və belə deyək, birinci burun axıntısından başlayıb sonra artıq öskürəyə çevirir və öskürək adətən sadəcə quru öskürək fonunda getmir. Bəlğəmli öskürək müşahidə olunur. Çox ağırlaşmış halda pnevmoniya keçirir. Yəni, demək olar, bütün xəstəliklər ağırlaşdığı zaman ağciyərin iltihabını, yəni pnevmoniyaya gətirib çıxardır. Ona görə biz daim deyirik valideynlərə ki, xəstəlikdən əgər şübhələnirsinizsə, qızdırma oldu, artıq ikinci günü mütləq siz xəstəxanaya getməlisiniz. Evdə 5 gün saxlayıb özünüz zoğallı çayla filanla salmağa çalışmayın. Çünki bu virus deyə ona zoğallı çay filan heç nə təsir eləməyəcək. Həqiqətən təsir eləməyəcək. Hətta mən valideynlərdə gördüm, artıq hər biri həkimə müraciət etmək məcburiyyətində qaldılar. Gördülər özləri həqiqətən bacarmırlar. Yəni, dediyiniz kimi o tükə çarə müddəti bitdi. Keçirik artıq dərmanlara. Biz onun müayinələrini aparır, həqiqətən təsdiqlənir ki, A-dı mı, B-dı mı və ona uyğun olaraq preparat təyin edilir. Onun təyini rahatdır mı? Bəli, bəli. Qan analizindən, əlbəttə, qan analizindən kart test vasitəsindən təyin edilir və ona uyğun olaraq sadəcə bir preparat təyin olunmasından kifayətlənir. 2 gündən sonra əla bir effekt alınır, qızdırma da düşür, o öskürək də tamamən çəkilir, gedir, pnevmoniyaya da keçirmir uşaq. İnfluenza A və B-nin müalicəsi var. Sadəcə, bəli, vaxtında müraciət olunmalıdır. Mən hətta qeyd eləyərdim ki, sadəcə bu son 2-3 həftə deyil, bu yeni il ərəfəsindən sonra da inanılmaz şəkildə çox yayıldı və xəstəxanlarda mən deyərdim ki, artıq yer qalmamışdı uşaqlar üçün. Hər kəs epidemiyaya yoluxmuşdu və inanılmaz şəkildə xəstəlik yayılmışdı. Onun qorunması da var, sadəcə valideyn
valideynlər bəzən belə deyək, tərəddüd eləyirlər, bəzən qulaq asmırlar, bəzən inanmırlar. Halbuki vaxtında bizim dediklərimizə əməl olunsa, bu qədər epidemiya olmayacaq. O, sizin dediklərinizi birazdan da ətraflı deyərik, bəlkə nəyə diqqət edəsinlər. İndi Anar bəy adlı bir izləyicimiz zəng vurub bizə. Alo, salam, mələküm, xoş gördük hamınızı. Salam. Təşəkkürümüzü də xoş gördük. İlahi xanım, mənim sualım belə olacaq. Mənim, üzr istəyirəm, övladımda bronxlarında qıcıqlanmalar olur. Bronxlarında qıcıqlanmalar olur. Adətən də bu nədir? Biz ona, məsələn, evdə süt, belə deyək, apelsin, sarı meyvələr falan vermirik. Bu, mənim bir valideyn olaraq bəli qorxudur. Bu, gələcəkdə İraq-Iraq belə asmaya verə bilərmi? Yəni, belə bir şeylər, qıcıqlanmalar, bunlardan qıcıqlanmalar asmaya doğru gedə bilərmi? Evladınızın neçə yaşı var, üzr istəyirəm? 8 yaşı. Tamam, çox sağ olun. Sualınız yoxdur ki? Xeyr, yoxdur. Deməli, dedilər ki, süt, sarı bitki, sarı meyvələrdir, bu sitrus meyvələrdir, verilmir, amma buna baxmayaraq bronxlarında qıcıqlanma var. Öncəliklə onu qeyd etmək istəyirəm ki, allergiyada o rəngin heç bir əlaqəsi yoxdur bizim üçün. Çünki sarı meyvələr deyirlər, bura aid olacaq tutalım ki, portağaldır, mandalindir, greyfurtdur. Amma sitrus meyvələri ondan bitmir. Bunun kivisi var, feyxuası var və bunların rəngləri müxtəlifdir. Bəli. Əgər bu uşağın sitrus allergiyası varsa, portağalı vermə, feyxuanı ver, yenə eyni bir durum olacaq. Xeyr, rəngin heç bir önəmi yoxdur burada. Və ikincisi də ki, allergiya sadəcə qida ilə bağlı olmur. Allergik qidalar sadəcə bu sitrus və inək südü deyil. İlk olaraq burada nə olunmalıdır? Düzgün şəkildə müayinə aparılmalıdır. Bu müayinə, düzü sonradan ətraflı danışacağım mən, öncəliklə suala cavab vermək istəyirəm. Dəri test edilməlidir və aşkarlanmalıdır. Həqiqətən qida allergiyamız varmı? Yəni, bəlkə boşu-boşuna verilmir uşağa bu qidalar. Bəlkə heç bir allergiyası yoxdur qida ilə bağlı. Çünki 8 yaşda biz qida allergiyasını çox müşahidə eləmirik və gözləmirik. Özür istəyirəm, allergiya mənbəyini üzə çıxartmaq çox mu çətin işdir? Xeyr, prik testindən biz səbəbini tapırıq. Bir mənalı, rahat. Bir mənalı şəkildə, əlbəttə. Prik testini edirik. Tozdursa tozdur, bitkidir, bitkidir, heyvandır mı, qidadır mı, qidadırsa hansı qidadır, onu aşkar eləyirik və onu uyğun şəkildə müalicə edirik. Bəli, orada prikdər testimiz gedir. Çox asanlıqla deməli, bu qolun ön hissəsinə qoyulur, xüsusi damlalardır və xüsusi lansetlə dəriyə yer edilir. 10-15 dəqiqə ərzində nəticəsi bilinir və biz o nəticəyə, xeyr, tamamən ağrısız və qansız şəkildə aparılır. Və körpələrdə bir ayından etibarən biz bu dəri testini edə bilirik. Körpələrdə düzdür, qoluna etmirik, çünki qolumuz çox balaca olur sahəmiz. Ona görə kürək nahiyyəsinə edilir. Bu uşaqlarda amma qolda eləyirsiniz. Amma böyük uşaqlarda və böyük yetkin insanlarda qol nahiyyəsinə olunur. 10-15 dəqiqə ərzində nəticəmiz bəlli olur və ona uyğun olaraq artıq müalicə gedir. Misal üçün, asmadan qorunmaq istəyirik. 8 yaşında düzdür, asmaya artıq meyilli oluruq. 8 yaşda asmanın diaqnozu qoyula bilər. Lakin sadəcə uşaq öskürürsə, qıcıqlandırıcı öskürsü varsa, bununla asma diaqnozu qoya bilmərik. Asmanın diaqnozunu qoymaq üçün ilk olaraq spirometriya edilməlidir ki, biz ağciyərin baxaq ki, belə deyək, funksiyasını nə dərəcədə yerinə yetirir ağciyər, funksiyada nə dərəcədə zədələnmə gedibdir. Spirometriyanın nəticəsinə əsasən biz artıq ona asma diaqnozu qoya bilərik. Amma asmadan necə qorunacaq? İlk olaraq allergen aşkarlanacaq. Əgər həqiqətən qida allergiyamız varsa, mütləq şəkildə o qida rasiondan çıxarılmalıdır. Yəni, belə deyək, qulaqdan eşitməyə əsasən sarı bitkidir, süddür, buna allergi ola bilər, şirniyyat allergidir, elə bir söz deyil. Narahat olmayın, ondan verin, öyrəşəcək bədən. Baxın, o nə zaman, o çox gözəl mövzudur. Deməli, biz onu uşaqlara lap körpə yaşda eləyirik. Böyüklərdə artıq 8 yaşı var, 10 yaşı var, 15 yaşı var. Bunun heç bir mənası olmur. Əgər körpəmiz yeni doğulub, bir ayında artıq allergik reaksiyamız var, biz ona prikdər testini edirik. Biz aşkarlayırıq ki, bu uşağın hansı qidaya qarşı allergiyası var. Həmin qidanı aşkarladıqdan sonra 6 ay ərzində qida ümumiyyətlə kəsilməlidir. Üstə, yeni doğulmuş uşaq deyəcək, südəmər uşaqda o qidanı onsuz da yemir. Amma əgər ana südündən qidalanırsa, bu uşaq onu ana südündən keçir. Bəli. Ona görə ana pəhrizə oturur. 6 ay ərzində o qidaları tamamən kəsirik. 6 aydan sonra ki, biz əlavə qidalanmaya başlayacaq. Həmin o əlavə qidalanmaya başladığımız zaman həkim nəzarətində qida yükləməsi edirik. Yəqin bəli, çox kiçik. Çox kiçik miqdarda, həddən artıq çox kiçik miqdarda veririk biz o qidanı və 3 gün ərzində nəzarət edirik. Allergik reaksiyamız olur mu, olmur mu? Hətta qida yükləməsini başlayanda biz məsləhət görürük ki, xəstəxana şəraitində başlayaq. Aydın, danışacağıq birazdan da. Tamaşaçılarımıza bir məlumatımız var, bunu da deyək. Sonra ardından reklamlarımız olacaq. Sonra müzakirəmizə davam edəcəyik.
Sabah Şəki və Şəki ətrafı bölgələrdə yaşayan tamaşaçılarımız diqqətli olsunlar. Uzman endokrinoloq cərrah Nicat Qaçaylı və bugün studiyamızın qonağı olan pediatr allergoloq İlahə xanım İlahə Həsənli in vitro klinikasında olacaqlar. Əgər övladlarını aparıb müayinədən keçirmək istəyən tamaşaçılarımız və valideynlərimiz varsa, diqqətli olun, ekrandakı nömrələrlə də əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərsiniz. Aparın övladlarınızı yoxladın, çox gözəl bir fürsətdir. Həm Şəki, həm də Şəki ətrafı bölgələrdə yaşayan tamaşaçılarımıza üzümüzü tuturuq. Canlı yayımızın nömrələrini də yığıb ətraflı məlumat əldə etmək imkanınız var. Qısa bir fasilə ardından burada davam edəcəyik. Şəkidən və Şəki ətrafı bölgələrdən bizi izləyən tamaşaçılarımıza demək istəyirəm ki, sabah bugün studiyamızda qonaq olan doktorumuz in vitro klinikasında pasientlərin qəbulunu həyata keçirəcək söhbət pediatr allergoloq İlahə Həsənlidən gedir. Eyni zamanda uzman endokrinoloq cərrah Nicat Qaçaylı da Şəkidə olacaq in vitro klinikasında. Əziz valideynlərimiz, əgər sözü gedən problemlərlə bağlı, eyni zamanda endokrinoloji problem olan, yəni hormon filan ya da ola bilər ki, zob probleminin əziyyət çəkən tamaşaçılarımız olsun, Şəkidə məhz həmin mütəxəssislərimizin qəbuluna gedib düşə bilərsiniz və övladlarınız da özünüz də müayinədən keçə bilərsiniz. Eyni zamanda bizim bugün interaktivimizin bir sualı da var. Onu da demək istəyirəm tamaşaçılarımıza. Sonra müzakirəmizə davam edəcək. Siqaret tüstüsü ilə bağlı olacaq bugün sualımız. Siqaret tüstüsü asmaya səbəb ola bilərmi deyə soruşuruq tamaşaçımızdan. 81-854-ü fikirlərinizi yazıb göndərin. Proqramımızın sonunda doktorumuz da öz açıqlamasını verəcək. Yəni asma xəstəsinin narahat olmasından getmir. Ümumiyyətlə asmadan gedir ki, bu xəstəliyi gətirib çıxara bilərmi? Bunu sənin qızın çəkib. Hə, hazırlayıb daha doğrusu. Atası üstünə papa yazıb, yəqin. Samir. Hə, bayaqdan virustan danışırdıq, allergiyadan danışırdıq, uşaqlarda bunun özünü necə göstərməsindən danışırdıq və uşaq yeni doğulanda həkimimiz vurguladı ki, əgər onda hər hansı bir ya qida, ya nə bilim, nəyəsə qarşı bir allergiya varsa, 6 ay müddətində ona toxunmuruq, çünki orqanizm çox həssasdır, zəifdir və s. və ilə axır, həm də anasından qidalanır, anası diqqət eləməlidir xüsusiləndir. Ondan sonra həkimin təyin etdiyi miqdarda allergiya mənbəyi ilə qidalandıraraq onun orqanizmini öyrəşdirmək olar. Elə mi? Bəli. Amma aşağı yaşlardan, hətta aşağı yaşlardan onu mən ətraflı deyəcəm. Deməli, necə olur? Bir aylığından etibarən körpədə allergik reaksiya hansı formada özünü göstərəcək? Bu, atopik dermatit dediyimiz ekzema şəklində özünü göstərir ki, dəri quruluğu olur, üzdə, bədəndə, xüsusilə də bu büküş nahiyələrində dəri quruluğu, yaralar, dəri çatlamalarına səbəb olur. Bəli, diyatez dediyiniz. Dəri çatlamalarına səbəb olur ki, bu allergik reaksiyadan artıq bizə şübhə verir. Bu şikayətlə valideynlər gəldiyi zaman bir aydan sonra biz dəri testini edirik, aşkarlayırıq hansı qidanın allergiyasıdır və valideyn, yəni ana onun pəhrizini saxlayır. 6-cı aydan etibarən biz əlavə qidaya keçəndə, yəni 6 ay ərzində ümumiyyətlə körpəyə əlavə qida verilməməlidir. Ana südündən qidalanırsa 6 ay ərzində ana südündən davam etməliyik. Bəzən elə olur ki, işləyən xanımlar olur və yaxud da ki, südlə bağlı problem olur, süni qida ilə qidalandırırlar. O zaman da sadəcə süni qida ilə qidalandırılmalıdır uşaq. Və 6-cı aydan sonra artıq əlavə qidaya keçdiyimiz zaman kiçik miqdarda həmin qidadan veririk. Və verdiyimiz zaman baxırıq, reaksiyamız olurmu, olmurmu? Əgər reaksiya təkrarlanarsa, allergik reaksiya, o zaman 1-6 ay daha həmin qidanın pəhrizə olur. Adətən körpələrdə rast gəldiyimiz nə olur? İnək südü proteininə qarşı allergiya, yumurta və yumurta məhsullarına, xüsusilə də yumurtanın ağına bu proteinə qarşı olan allergik reaksiyalar olur ki, bu zaman biz ananın rasionundan süd və süd məhsullarını çıxardırıq, yumurtanı tamamən çıxardırıq. Bəzi uşaqlarda çarpaz reaksiya olaraq toyuq ətinə də reaksiya verə bilər deyə, ananın rasionundan əgər yumurta allergiyası varsa körpədə, ananın rasionundan toyuq ətini də çıxarırıq ki, o çarpaz reaksiyanı verib daha da şiddətlənirməsə. Hətta elə olur ki, inək süd allergiyası olan uşaqda mal ətinə qarşı belə reaksiya verə bilir. Bunlar hər biri çarpaz reaksiyayla əlaqəli olan bir şeydir. Ona görə bu pəhrizə diqqət olunmalıdır.
Kim ki həqiqətən fəhrizə deyildiyi qaydada əməl eləyirsə, 6 aydan sonra, 7 aydan sonra, yəni öz praktikamda olub, öz pasiyentlərimdən birində olubdur ki, 6 ay biz fəhrizimizi saxlamışıq, 7-ci aydan etibarən qida yükləməsini başladıq və heç bir artıq allergik reaksiya qalmamışdı. Uşağın atopik dermatiti də, ekzeması da tamamilə çəkilib getmişdi. Yəni körpə ilk yanıma gətiriləndə qırxılı idi və bədəni sanki qaynar suda yanmış kimi o şəkildə yaralar idi. Allergik reaksiya uşaqlarda o dərəcədə gedir, yəni çox şiddətli formada gedir. Ondan sonra isə tamamən hər şey düzəldi, dərisi artıq pürüzsüz. Doktor, mənim çox tez-tez rastlaşdığım, gördüyüm və ən çox da qorxduğum o belə deyək, allergiyanın ağırlaşmaları deyək. Adətən uşaqlar boğulurlar, hətta bir neçə saniyənin içində belə onları həkimə çatdırmaq lazım olur. Bəli. Bu dərəcədə ağırlaşmaması üçün valideyn nəyin əməlidir ki, yəni övladı, yoxsa bu valideynin ya da tibbin əlində yəni, deyil? Davamlı yəni, mümkün deyil mi bunun qarşısını bütün almaq? Həyatı boyunca hətta spreylərə asılı belə qalanlar olur. Belə mənbələrdən uzaq tutmaq da biraz çətindir. Məsələn, uşağın əlində qidadan uzaq tutmaq... Qida ömürlük qalmır olsun. Nəyin ki qida, yəni, ona görə adətən görsən ki, getdiyi yerdə yastığa ola bilər, meybələ qarşı ola bilər, evin mühitinə qarşı ola bilər. O nədir? Deməli, qida allergiyasını qoyduq bir kənara. Qida zaten bəlli bir yaşa qədər olur. 3-4 yaşa qədər, çox nadirən 5-6 yaşa qədər davam edir və həmin yaşdan sonra artıq qida allergiyamız çəkilir, gedir. Çox nadirən fıstığa qarşı, balığa qarşı ömürlük allergiya qala bilir. Ki fıstığı, balığı da yəni hər bir gənc onsuz da ki sevmir, hər bir uşaq sevmir. Onun pəhrizini saxlamaq çətin olmur. Əsas məsələ sizin dediyiniz ev tozlarına qarşı, yastıqlara qarşı, uşaqların bu yumşaq oyuncaqları olur, peluş dediyimiz oyuncaqlar. Onlara qarşı bu nədir? Bu ev tozu, yəni mayt dediyimiz onun allergiyasıdır ki, astmaya da səbəb məhz həmin o allergenlər olur. Bundan necə qoruyuruq? Bundan qorumaq üçün sırf immun terapiya edirik. Yəni aşkarlayırıq ki, ev tozu mayt allergisi var. 5 yaşından yuxarıdır uşağımız və astmaya artıq meyilliyimiz var, astma yönü vəziyyətik və yaxud da ki, artıq astma olubdur və valideyn uşaq bundan əziyyət çəkir, biz bunu vəziyyətdən çıxartmalıyıq, o zaman immun terapiya edirik. İmmun terapiya nədir? Yəni bədəni, immun terapiya deyəndə bilirsiniz, mən nə təsəvvür edirəm və mənim kimi bir çox azərbaycanlı qardaş nə təsəvvür edir? Yaxşı yeyib içmək. Yox. İmmun terapiya. Güclü yeməkdir, yəni belə deyirlər, yaxşı yedirin də, uşağı yaxşı yedirin. Bu immun terapiya immunitet yaratmaq demək deyil. Türklər buna belə deyək, ev tozu aşısı deyirlər, yəni ev tozu peyvəndi, vaksini kimi. Bu necə olur? Həmin o ev tozu allergenləri, xüsusi dərman hazırlanır. Həmin dərman çox kiçik dozalarda uşağın və yaxud da ki, böyüyün, məsəl üçün sizin varsa sizə, İnşallah olmaz. Çox kiçik dozalarda yer edilir. Yəni iynə şəklində, inyeksiya şəklində iynəsi hazırlanır. Bir anda Samirin allergiyası olmasını təsəvvür elədim toza qarşı. Xəkəndazla verirsən. Yox, tozu vermirik də. Xüsusi dərman olur ki, həmin dərman inyeksiya şəklində kiçik dozalarda verilir. İlk 16 həftə, 16 həftə ərzində hər həftə, həftədə bir dəfə olmaqla. 16 həftədən sonra 2 dəfə 15 gündən bir, sonra isə ayda bir dəfə bu iynə vurulmalıdır. Müalicə kursumuz 3 ildən 5 ilə qədər olur. Müalicə kursundan sonra deməli tam sağalma əldə edildiyi zaman 10 il heç bir reaksiya olmur. Heç bir reaksiya. Mən sizdən bir şey öyrənmək istəyirəm. Ola bilərmi ki, məsələn, uşaq yeni doğuldu, onda sizin dediyiniz o uşağın kürəyində həmin testi apardınız. Bəli. Mövzu fırlandı, gəldi sırf allergiyanın üstünə oturdu. İndi biz belə davam edirik. Uşağın üzərində testi apardınız. Uşağın heç bir şeyə qarşı allergiyası çıxmadı. Bəli. Amma uşaq gəlir 6 7 8 9 10 15 nəsə bir yaşı çatır. Başlayır nəyəsə qarşı allergiya özünü göstərməyə. Ola bilərmi ki, sonradan allergiya yaransın? Bunun səbəbi nədir ki, onun orqanizmində hansısa bir zəncir qırılır, zəiflik yaranır və allergiya buradan zəncir qırılır. Nə olur? Birincisi bir şey qeyd edeyim ki, allergik reaksiya immun sistemin zəifliyi deyil. Çox zaman valideynlər, əksər insan onu səhv anlayır. Birisi sanki allergik reaksiya varsa, bu immun sistemin zəifliyidir, immun sistemi zəiflədi, ona görə belə oldu. Əksinə, immun sistemi zəifləsə, zaten orqanizm o reaksiyanı bildirə bilməz. Bu allergik reaksiyalara nə aiddir? Qaşınmadır, səpkidir, öskürəkdir, asqıraqdır, burun tutulma. Bunlar hər biri bizim orqanizmimizin müdafiə reaksiyasıdır. Və orqanizmin immun sistemi o qədər hiperaktiv olur ki, o qədər belə deyək, artır ki,
adi bir toza özünü korumak için koruma refleksi olarak ya öskürekle bildirir, ya askırakla, ya kaşınmayla ki bu beni narahat edir, beni gıcıklandırır. Ve bu belli bir yaştan sonra olabilir. Neye göre? Çünkü organizm tez-tez ki her gün biz, her an o allergenlerle temasda oluruz. Yani burada belə biz o allergenlerle temastayız. Temasda olduğumuz müddətdə, eğer bunun genetikasında artık allergiya varsa, yani bunun atasında, anasında, kimindəsə olubdu da, genetikasında artık bu kod yatır. O belli bir yaşdan sonra özünü mütləq şəkildə göstərir. Kimisində 3 yaşında, kimisində 10 yaşında, kimisində 30 yaşında. Anadan olan da bildirmeyebilir ama genetik olan bir şey. Tədricən artık allergenle biz temasta olduğumuz için kanımızda anti cisimler yaranmaya başlayır həmin allergene karşı ve onlar belli bir miqdara çatdığı zaman artık allergik reaksiyaya səbəb olur. Allergik reaksiyanın da səbəbi ne olur? Bu makrofaglar dediğimiz hüceyrələrin partlamasıdır ki həmin hüceyrələr dağılır ve onun tərkibindən histamin dediğimiz ferment ifraz olunur qana. Həmin histamin fermentleri artık qana keçdiyi zaman o allergik reaksiyalara səbəb olur. Bu qaşınma ola bilər, yine dediğim kimi öskürək də aslında müxtəlif formada özünü göstərə bilər. Bunun səbəbi odur. Doktor, son dövrlər adətən gastroenterologlarımız, ümumiyyətlə bağırsaqla bağlı, həzm sistemi ilə bağlı mütəxəssislərimiz studiyamızda olanda bağırsağın üzərinə çox tez-tez dolanıb gəlirlər ki, adətən allergi problemlərdən əziyyət çəkən insanların da çox zaman əslində problem bağırsaqlarında olur. Nə dərəcədə razısınız bu fikirlə? Yəni, məsələn, allergiya problemi olan hər bir uşağın gedib bağırsağını da yoxlatmaq şərtdirmi? Xeyr. Çünki onların da acından artıq belə yola çıxırıq. Bilirsiniz necə, toza allergiyası olanın bağırsaqla nə əlaqəsi? Yəni o toz bizim tənəffüs yollarımıza keçir. Yəni bunu bayaq eləməyə bronxlarımıza, ağciyərimizə, burun yollarımıza, orada qıcıqlanmaya səbəb olur. Allergik rinitdən öncə olur. Nəfəs aldığımız zaman bu burun yollarından keçir. Adenoidlərdə ödəmə səbəb olur, şişməyə səbəb olur ki, həmin zaman o ödəmləşərək selik ifrazı artır. Ona görə durmadan askıraq ola bilər, durmadan burun axıntısı ola bilər, öskürək də səbəb olur. Necə? Geriyə axıntı verir. Geriyə axıntı verdiyi zaman boğazda qıcıqlanmaya səbəb olur və qıcıqlandırıcı öskürəklər olur. Xüsusilə də məsəl üçün bayaq siz boğulmalardan danışdınız. Uşaqlarda və yaxud da yetkin insanlarda gecələr boğucu öskürəklərin olması. Bu gecələr boğucu öskürəklərinin səbəblərindən biri də o geriyə axıntıdır. İkincisi bronxlarda olan o allergenə qarşı, yəni allergenin səbəbindən dolayı yaranaraq ödəmləşir və ifrazat artır. Selik ifrazatı artır, bu səfər də boğulmalara səbəb olur. Mən üzr istəyirəm. Mən bir dostumun övladında belə bir problem deyirsiniz ki, şəxsi problemlərindir, amma ümumiyyətlə bu çox uşaqda var. Gördüklərimizdən yola çıxaraq. Gördüklərimizdən. Deməli, uşaq gecələr başlayıb boğulmağa və sonra məlum oldu ki, bunun boğaz əti dediyimiz həmin nahiyə şişib, yəni nəfəs ala bilmir də uşaq, gecələr boğulmağa başlayıb. Yetər onun boğazına əməliyyat elətdirdilər, bir müddət uşaq rahat yatdı, qəşəng, heç bir problem yox idi. Üzərindən bir il yarım keçəndən sonra yenə başladı onlar böyüməyə, yenə də bu problem davam eləməyə başladı. Yəni bu nədir? Bu da bir allergik problemdir. Yenidən o proses yaranır yoxsa baxın, əməliyyat səhvidir bu yenə? Əgər əməliyyatla oradan tamamilə götürülübdürsə, yəni burunda olduğu zaman balıq qulağı olur. Deyirik ki, burun balıq qulaqları yenidən yarandı. Yarandı və ödəmləşdi. Amma orada balıq qulağı olmur axı. Ona görə əməliyyatda bir, yəni nə dərəcədə olubdu, ona tam bir baxılmalıdır. Götürülməyib ola bilərmi? Artıq o belə deyildi. Cərrahı mən burada müzakirə eləmək istəmirəm. Ona görə cərrahın işinə qarışmaq kimi olmaz. Bu ana telefonu çəkib aparıb göstərəcəklər cərrahı. Özümə mən belə deyim də, özümə qarşı istəmirəm kimlərsə çevrilsin. Yenə dediyim kimi baxılmalıdır hansı əməliyyat olub, hansı səviyyədə əməliyyat olubdu və o toza qarşı əgər allergiya varsa müəyyən müddətdən sonra həmin boğulmalar təkrarlana bilər və bu sırf burdakı o sizin o dediyiniz boğaz ətinə bağlı olmaya bilər. Sadəcə bronxlarla əlaqəlidir. Murat, telefon xəttində tamaşaçımız var. Eşidək, alo. Alo. Salam, hər vaxtınız xeyir olsun. Salam, salam. Buyurun, Ruslan bəy. Mən bağışlı narahat edirdim. Bizdə uşaq 6 aylıqdır. Prosto bunun elə bir ki, sinəsində bu balğam var da. Bu balğam. Bu sinə 6 aylıq uşaq bunu yəni çıxarda bilmir də. Bizdə ki, prosto onun həkimlə məsləhət aldığım üçün neynəmək olar ki, onu? 6 aylıq uşaqda. Deyir, siropsad yazdılar, amma nəticəsi olmayıb deyəsən, eləmi? Uşaqlarda bəli, bəli. Öncəliklə, çox sağ olun sual üçün, uşaqlarda öncəliklə
xüsusən də körpə uşaqlarda bəlğəm gətirici siroplar məsləhət görünmür. Çünki onlar o bəlğəmi gətirə bilmirlər və bəlğəm gətirici siroplar həmin o ödəmi, ifrazatı biraz da artırır və bəlğəmin miqdarı biraz da artır və uşaq başlayır boğulmağa. 6 aylıq uşaqda ilk olaraq onun ciyərlərinə qulaq asıb ciyərlər dəyərləndirilməlidir. Vizing eşidilirmi? Əgər vizing eşidilirsə, bu zaman inhalasiya ilə yerli olaraq steroid maddələr təyin olunmalıdır ki, həmin oradakı bronxospazm götürülsün, ödem götürülsün və həmin o ifrazat artıq geriyə çəkilsin. Bundan başqa təbii yol olaraq körpələrdən çox istifadə etdiyim də odur və işə də yarayıbdır. Gülxətmi çayının dəmləməsi uşaqlarda bəlğəmin təmizlənməsinə yaxşı effekt göstərir. 6 aylıq uşağa olarmı? 6 aylıq uşaq artıq əlavə qidaya, əlavə çaylara başlayırıq deyə qara çay deyil bu. Ot, yəni otun dəmləməsi və çox az miqdarda, yəni stəkanın belə deyəndə 1/4 hissəsi qədər onu su ilə durulaşdırıb verə bilərlər uşağa. Bu nisbətən kömək eləyir, amma yenə baxılmalıdır ki, onun sinəsində o bəlğəm deyilir. Həqiqətən hansı səviyyədədir? Xırıltısının səbəbi nədir? Bəlkə sadəcə burun tıxanıqlığı olur, geriyə axıntı verir. Burada bəlğəm şəklində yığılır. Onun xırıltısıdır. Ona görə ətrafla öncəliklə müayinə edilməlidir və 6 aylıq körpəyə hər bir dərmanı da vermək düzgün deyil. Kimikatlardan çalışırıq, maksimum dərəcədə qaçaq. Mən sizə bir məsələni deyim, yəni gənc mütəxəssislər arasında gülxətmi çayının dəmlənməsini məsləhət görən tək sizi gördüm. Həqiqətən niyə? İndi son vaxtlar dəbdədir də, yəni bahalı-bahalı dərmanları demək, belə şeyləri deməmək. Yəni bunu dedisə, bravo sizə. Vallahi yəni. Sizə inana bilərik, hə? Uşaqları bir də 6 aylıq uşaqda nə etmək lazımdır? Burun tez-tez təmizlənməlidir. O bayaq dediyim kimi burun tıxanıqlığı yaranır və geriyə axıntı verir. Bunun qarşılanması üçün təmizlənməlidir. Bəli, bəli. Burun təmizlənməlidir. Burunu da valideynlər təmizləyəndə bir şey səhv edirlər ki, damcı edilir və yaxud sprey edilir və salam kifayətlənirlər onun. Onunla kifayətlənmək lazım deyil. Adi bizim bu natroxlor dediyimiz bu duzlu su, onu 2-3 damcı damızdırılır və xüsusi aspiratorlar satılır ki, apteklərdə həmin aspiratorla o damızdırıldıqdan sonra çəkilməlidir ki, yuxarıda olan bütün o tıxanıqlığa səbəb olan ki, nə varsa, onun hamısını i̇fraz çəksin. Olunsun, bəli, ifraz olunsun, çıxarılsın. Çünki damızdırılır, o zaten orada. Damızdırılmanın da heç bir mənası yoxdur ki, o gətirməyəcək. Ona görə damızdırırıq ki, oranı belə deyək, islatsın, yumşaltsın və aspiratorla çəkdiyimiz zaman o önə gəlsin. Burun tamamilə təmizlənməlidir ki, geri axıntı verməsin. Uşaq ağzınla deyil, burnunla nəfəs alsın. Boğazda qıcığa səbəb olmasın, onun da öskürək olmasın, bəlğəm olmasın. Ya bu həmçinin xəstəlikdən də qoruyur, viruslardan da qoruyur. Biz qısa bir reklama çıxaq da. Reklamdan sonra qayıdacağıq studiyaya. Yaradırlar uşaqların. Bugün studiyamızın qonağı olan allergoloq pediatrımız İlahə Həsənli sabah Şəkidə in vitro klinikasında olacaq. Həm Şəkidə, həm də Şəki ətrafı bölgələrdən bizi izləyən tamaşaçılarımız varsa diqqətli olsunlar. İlahə xanım in vitroda tək olmayacaq. Uzman endokrinoloq cərrah Nicat Qaçaylı da həmin klinikada olacaq və müraciət etmək istəyən tamaşaçılarımız varsa ekranda görünən nömrələri götürüb bir yerə qeyd eləsinlər və daha ətraflı məlumat əldə etmək üçün müraciət eləyə bilərlər. Eyni zamanda gəlib övladlarını da göstərə bilərlər, özləri də müayinədən keçə bilərlər. Biz isə müzakirəmizə davam edəcəyik, təbii ki, allergi problemlərlə. Mən uşaqlar görəndə hər şeyi unuduram. Bizim qızımızdan biraz danışmaq istəyirəm. Sanki onda allergik... Qızım, gəlirsən yanıma. Sanki allergik rinitin şikayətləri var. Ver əlini, aferin. Biraz da bizim gözəl qızımızla, Sona xanımın qızını da tanısın da. Qızım, adın nədir sənin? O məsum nəsib artıq. Banu. Deməli, bayaq belə baxanda diqqət elədim və diqqətimi nə çəkdi? Öncəliklə, bir də onu qeyd etmək istəyirəm ki, valideynlər nə zaman allergiyadan, rinitdən şübhələnəcək. Körpəmizin göz altında şişkinliyimiz var. Nisbətən qaraltımız var. Bu nə ilə əlaqədar olacaq? Allergik rinit olduğu zaman, bu ki dedim bayaq burada ödəmləşmə olur və rahat nəfəs ala bilmirlər, o zaman gözün altına bu tuluqlanma, torbalanma verə bilir, qaraltı və yaxud da qızarıqlıq verə bilir. Amma doktor, mən həmişə nədən narahat olmuşam? Həmişə də pediatrlarımızın əsəbi ilə oynayıram o mövzuda, böyrəklərindən şübhələnirəm. Yox, onun böyrək nə əlaqəsi olur? Bir də belə tez-tez burnunu qaşıması. Valideynlər diqqət etməlidir. Əgər övladımız tez-tez bu şəkildə burnunu qaşıyır və yaxud belə eləyirsə, buna biz allergik salam deyirik. Əgər bu varsa, artıq şübhələnməliyik ki, bizim övladımızın allergik rinit ola bilər və bizim qızımızda da mən fikir vermişəm, bayaqdandan ki, o bu şikayətlərimiz olub, bunlara nəzarət olunmalıdır. Əgər varsa, valideynlər mütləq şəkildə allergoloqa və yaxud da pediatrlar
uşaqlarına müraciət eləməlidirlər. Allergi rinit baxımından müayinə edilib, diaqnoz qoyulmalıdır. Şəkil çəkməyə davam edirsən, gözəlim, ged elə. Doktor, bir də valideynlərdən keçici olub olmaması. Mən üzr istəyirəm, mən bir dənə sənə vurum, bizim uşaqları da evdən göndərsin. Olar. Gələn dəfə sənə təklif eləyəcəyik bunu. Mütləq. Doktor, valideynlərdən keçici olub olmaması. Məsələn, tutalım evdə ata, ana, əgər həssasdırsa bu mövzuda, övladı keçməsi mütləqdirmi? Mütləq deyil. Ümumiyyətlə, allergiyanın etiologiyasında 60% genetik faktor durur. Və biz uşağımızda artıq genetikanın olub-olmadığını yoxlayanda qanda bu immunoglobulin ye dediyimiz total immunoglobulin yerlər miqdarına baxılır. Əgər bu normadan yüksəkdirsə, bu artıq onun göstəricisidir ki, keçmə səbəbi, yəni uşaqda allergiyanın yaranma səbəbi genetik faktorumuzdur. Burada allergik problemlərdə cins fərqi varmı? Cins fərqinin yox. Məsələn, çox oğlanlarda, fərqi yoxdur. Elə statistik məlumata rast gəlməmişəm. Yəni, hər kəsə bu keçir. Hər kəsə bu keçir, bəli. Görə bilir. Bir də, doktor, mövsümü, o, belə deyək, çiçəklənmə dövrünün faciəsi. Mövsümü qrip dediyimiz. Ağlayanlar başlayacaqlar. Bizim Mayısı tanıyırsınız da. Mayıs birazdan ağlayacaq, bir aya ağlayacaq. Artıq ağlamaq. Çünki ağacıların tozlanma dövrü gəlir, o pambıqçıqlar uçuşur. Həmin o pambıqçıqlara polen dediyimiz, polen alerjisi gəlir həmin mövsümdə. Onun müalicəsi necə gedir? Sırf həmin mövsümdə antihistamin preparatlar istifadə olunmalıdır. Doktor, çünki başqa cür qoruna bilmirik. Lazımdır. Bax, o çox önəmlidir. Üzr istəyirəm, o belə deyək, askırma, öskürmə, gözün yaşarması o başlayandan sonra preparat olmalıdır, yoxsa elə Azərbaycanda zaten biz onu eləyirik. Başlayan o şikayətlərimiz olandan sonra həkimə müraciət edib başlayırıq. Amma adətən elə eləyirlər, amma elə olmalı deyil təbii ki. Biz öncədən başlamalıyıq. Məsələn, mayıs dərmanı nə vaxtdan atmalıdır? Artıq nə vaxtdan çiçəklənmə başlayır? Gələn aydan başlayırsa, ojə, belə deyə bir 15-20 gün ən azından əvvəldən başlamaq lazımdır. Yox, birisi məqsədimiz oldu ki, siz gəlmişkən bütün komandamız nə qədər xəstələr olsun, müalicə eləyək. Müayinə eləyək, hə? Müayinə eləyək, müalicələrini də yazaq gedək. İlk mən başlamışam, prim otağından söhbətə müzakirəyə başlamışıq. Bəli, sizi ətraflı müayinə eləməyimiz lazımdır dermoqrafizmə görə. Ki, görək dermoqrafizm varmı, yoxmu? Çünki dermoqrafizm xanımlarda daha çox olur və bəlli bir yaşdan sonra yaranan bir problem olur. Necə? Polen alerjisində də sırf bu immunterapiyadan istifadə olunur, amma orada belə deyək, müalicə müddəti biraz fərqli olur. Bəzi otulara qarşı olduğu zaman iynə deyir, dilaltı tabletlərdən istifadə olunur. Yəni bu terapiyaların müxtəlif formaları var. Biz immunterapiya nəticəsində orqanizmi həmin allergenə öyrədirik. Yəni, biz onu, belə deyək, sensibilizasiya yaradırıq, onu qəbul etdikcə, orqanizm artıq bizim immun sistemimiz bu allergeni tanımağa başlayır və anlayır ki, loru dildə dayıram, anlayır ki, bu allergenlə təmasda olduğu zaman ona heç bir zərər vurulmur, ona görə də o kəskin allergik reaksiyaları göstərməməlidir və belə artıq reaksiyalarımız geriyə doğru getməyə başlayır. Düzdür, ədəbiyyatlar və protokollar göstərir ki, 6-cı aydan sonra artıq öz effektini verir. Amma yəni, öz mən praktikamdan deyəcəm ki, öz pasiyentlərim arasında 8-9-cu həftədən sonra artıq çox yaxşı bir nəticə əldə eləmişəm. Aydındır. Doktor, allergik problemlərlə əsəbin bir əlaqəsi varmı? Çünki adətən el arasında bəli, insanlar əsəbi, insanlar allergik olur ya da allergik insanlar əsəbi olur deyə bir uzlaşdırma var. Belə deyək, allergiyanın hansı formasından uzlaşdırırlar onu? Dəri formasından, qaşıntılar, səpkilər, o da nədir? İnsana əsəb neyrodermit verir, bütün gün onu belə ayıq saxlayır əsəblərini, yox, neyrodermit nə? Allergik dermatiti insanlar bir-birindən əlaqələndirir. Neyrodermit nədir? Əsəbi olduğu zaman stres faktoruna bağlı olaraq səpkilərin yaranması. Neyrodermitdə hər iki tərəfdə, yəni simmetrik olmalıdır. Burada hansı nahiyyədədirsə, digər tərəfdə həmin nahiyyədə olmalıdır. Və eyni ilə allergik dermatitdə olduğu kimi gedir reaksiyalarımız. Qaşıntılar olur, qaşıntılar şiddətlənir. Amma orada necə olur? Öncə qaşınma olur. Sonra səpki yaranır. Bu, artıq nevroloji statusuna dermatolog bir yerdə müalicəsinə aparmalıdır. Amma əgər öncə səpki, sonra qaşıntı olursa, bu artıq allergiyanın işidir. Yəni, onu fərqləndirmək lazımdır. Qış aylarında gördüyümüz nədir? Məsələn, soyuqdan uşaqların üzünün allanması, səpməsi, o hansına aiddir? Bu, soyuq havaya verilən reaksiya. O, sırf allergiya olmaya bilər. Yəni, sırf onu allergiyaya bağlamayacaq. Sanki yanır şaxtadan üzü uşaqların. Onu demək istəyirəm. Dəri
təbəqəsi, bariyer funksiyasını görən bu stratum cornutum dediyimiz, o belə deyim, çox zəif olduğu üçün və tam inkişaf etmədiyi üçün uşaqlarda soyuq aylarda o reaksiya ola bilər. O şəkildə özünü göstərir. Bunu illaki allergiyaya bağlamaq lazım deyil. Hə. Sadəcə ona dərinin nə etməliyik? Bəli, bəli, onun nə etməliyik? Xaricdən düzgün şəkildə qulluq edilməlidir. Nəmləndirici kremlərdən daim istifadə. Doktor, əllərdə gördüyünüz də o yanaqda olan problemdirmi? Əllərdə də həmin o çatlama falan olması. Onlar da eyni ilə. Bu özünü göstərir. Eyni ilə. Ona görə nəmləndirici kremlərdən biz istifadə edirik ki, o bariyer funksiyasını bərpa edək, dərimizi qoruyaq və dərimiz daim cavan qalsın. Hətta bəzi insanlar düşünürlər ki, yəni özüm görmüşəm, müşahidə eləmişəm ki, nəmləndirici kremlərdən çox istifadə etmir xanımlar ki, qırışlar.